Ermenistan'ın başnaziri Nikol Paşinyan ölkə parlamentinde beyan edib ki, onlar qoşunlarını Sovet sərhədlərinə çəkməsəydi, bu fəlakətli bir səhv olardı. Paşinyanın sözlərinə görə bu qərar Ermənistan ərazi bütövlüyünü və suverenliyini qorumaq üçün qəbul edilib. Eyni zamanda qərar tək başına qəbul olunmayıb. Müzakirələr və dərin təhlillər əsasında qəbul olunub. Düzdür, sonradan həmin müzakirələrin bəzi iştirakçıları bundan xəbərsiz olduqlarını bildirdilər. Onun sözlərinə görə bununla da Sovetdən qalma inzibati sərhəd dövlət sərhədinə çevrilib. Qafan avtomobil yolu iki yerdə Ermənistan Respublikası və ya Sovet Ermənistanı ərazisindən çıxır. Məhz buna görə də məlum rayonlarda hamının bildiyi trafaretlər və dayaq məntəqəsi yaradılıb. Paşinyan bildirib ki, 2020-ci ilin dekabrında bu yoldan nəqliyyat vasitələrinin tranziti kimi istifadə edilməsinə dair razılıq əldə olunur. Paylaşmanın mətnində xarici ölkələrə məxsus yüklərin daşınması nəzərdə tutulmadığından ehtimal edirəm ki, bu şəraitdə Azərbaycan tərəfi həmin məqamdan istifadə edir. Paşinyan qeyd edib ki, bu qərarı tək verməyib. Maraqlıdır, bu yöndə müzakirələri o kiminlə apara bilərdi? Politoloq Əhəd Məmmədli başlıq xəbər açıqlamasında bildirib ki, Paşinyanın bunun doğruluğunu etiraf etməkdən başqa çarəsi qalmayıb. Çünki görür ki, sərhədlərin dəqiqləşdirilməsi ilə bağlı etdikləri cığallıqlar fayda vermir. Bizim aramızdakı sərhədlər SSRİ dönəmində olub. Ölkələr müstəqilliyi əldə edəndən sonra münaqişə səbəbindən həmin sərhədləri dəqiqləşdirmək mümkün olmayıb. Çünki bir sıra ərazilər Ermənistanın işğalı altına düşmüşdür. Hazırda Azərbaycanla sərhəd həmin xəritələr əsasında müəyyənləşir. Ermənistanın tabe olmaq istəmədiyi yerlərdə Azərbaycan ordusu özü lazım olanı təmin edir. Bəli, bu məsələ ilə bağlı qərarı Paşinyan tək verməyib. Düşünürəm ki, o bunu deyəndə Rusiyanı nəzərdə tutur. Çünki Ermənistanın bütün dövlət sərhədləri Rusiyanın nəzarəti altındadır. Özü də bu nəzarət sözdə deyil, əməldə həyata keçirilir. Yəni Ermənistanın xarici ölkələrlə olan sərhədlərini Rus sərhədçiləri qoruyur. Paşinyan geri addım atmayıb nə edəcəkdir? Onsuz da Azərbaycan bu məsələdə prinsipial mövqe ortaya qoyur. Bir millimetrede olsun güzəştə getmək fikrimiz yoxdur. Bunu Rusiyada görür. Yəqin ki, bu prinsipiallığın fonunda Rusiya Paşinyana məsləhət görüb ki, taleyini bir daha sınağa çəkməsin. Azərbaycan Qarabağda qalan separatçıların nəzarətində olan ərazilərlə də bağlı prinsipial olmalıdır. Bunun da nəticəsində Azərbaycan öz yurisdiksiyasını tam təmin etmiş olacaq. Yalnız bunlardan sonra sülh müqaviləsi bağlana bilər. Əks halda Ermənistan Rusiyanın dəstəyi ilə növbəti müharibə ocağına hazırlıq görəcək. Bunu Ermənistan siyasiləri açıq şəkildə etiraf edirlər. Ona görə də prosesləri bu templə davam etdirməliyik.